Əziz şagirdlər, hər birinizi salamlayıram. Bugünkü mövzumuz işıq mikroskopunun quruluşudur. 7-ci sinifdə iş dəftərində tapşırıqlara baxırıq sizinlə. Birinci sualda bölücü cihazları nəzərdən keçir, adlarını yaz. Birinci şəkildə biz mikroskop görürük. İkinci şəkildə biz binokul görürük. Binokul. Üçüncü şəkildə teleskop. Dördüncü şəkildə isə lupanı görürük. Hansı cihazdan bioloji tədqiqatlar zamanı istifadə olunmur? Olmayanı bizdən soruşur. Təbii ki, mikroskopdan istifadə edirik. Binokulda məsələn yırtıcı heyvanlara baxmaq üçün və yaxud da ki, quşlara yuvalarına uzaq məsafədə olan hissədə baxmaq üçün istifadə edə bilərik. Teleskop təbii ki, istifadə olunmayacaq. Çünki astronomiyada istifadə olunur. Hansı ki, göy cisimlərin öyrənilməsi zamanı teleskopdan istifadə olunur. Ona görə biz bura teleskopu qeyd edə bilərik. Lupadan isə istifadə edirik. İlk bölücü cihaz kimi bilirik ki, lupa əşyanı 2-dən 25-ə qədər böyüdürdü. Ona görə də burada bizim cavabımız teleskop olacaq. İşıq mikroskopunun hissələrinin adlarını şəkildə qeyd et. Bizə hissələr verilib. Sadəcə biz yerinə qoymalıyıq. Birinci, biz nəyi görürük? Tubusu görürük. Biri bura yazacağıq. Tubus. Mən digərlərinin rəqəmlərini yazacağım. İkinci, ştativ görürük. Ştativə biz nə deyirdik? Həmçinin mikroskopun gövdəsi də deyə bilərik. Üçüncüdə biz vintləri görürük. Dördüncüdə əşya masasını görürük. Beşincidə bu hissədə işıq mənbəyini görürük. Altıncıda obyektivləri görürük. Yeddidə bu hissədə biz revolveri görürük. Və 8-də tubusun yuxarı hissəsində də nəyi görürük? Okulyarı görmüş oluruq. Daha sonra növbəti vərəqdə baxaq digər tapşırıqlarımıza. Mikroskopun böyütmə dərəcəsinə aid hesablamalar apararaq cədvəli tamamlayın. İlk öncə onu qeyd eləyək ki, mikroskopun böyütmə dərəcəsini tapmaq üçün biz okulyar vurulsun obyektiv düsturundan istifadə edirik. Məsələn, burada okulyar 7-dir, obyektiv 8-dir. Biz 7 və 8 neçə eləyəcək? 56 təbii ki. Doğru cavabımız 56 olacaq. Digərlərində həmin düstura əsasən tapa bilərik. Məsələn, burada okulyarı veribdir, böyütmə dərəcəsini verib, obyektivi bizdən soruşur. 280 40-a böləndə 7 eləyəcək. Və yaxud da 80-ni 8-ə bölərək biz okulyarı tapa bilərik. Burada da yenə obyektivi soruşur. 246-ya bölərək biz obyektivi tapa bilərik. Okulyar verilib, mikroskopun böyütmə dərəcəsi verilib, yenə obyektivi soruşur. 120-ni 15-ə bölərək 8 biz obyektivi tapa bilərik. 600 mikroskopun böyütmə dərəcəsi də 40 obyektivdir. 600-ü 40-a bölərək 15 biz okulyarın böyütmə dərəcəsini tapa bilərik. Crossword verilibdir. Gəlin crosswordu həll eləyək. Biri, deməli, onun köməyi ilə tubusu cismə yaxınlaşdırmaq və uzaqlaşdırmaq mümkündür. Uşaqlar, yəqin ki, bunu siz bilirsiniz. Vintlər vasitəsilə biz deyirdik ki, tubusu cismə yaxınlaşdırmaq və yaxud uzaqlaşdırmaq mümkün olur. İkinci tubusun yuxarı hissəsində biz deyirdik okulyar yerləşir. 2, deməli, bura qeyd eləyəcəyik ki, okulyar. Üçüncüdə mikroskopun gövdəsi bayaq da dedik nə idi? Ştativ idi. Ştativ. Dördüncü hissədə mikroskopun baxış borusu. Biz buna nə deyirdik? Tubus deyirdik. Tubus. Beşinci hissədə çərçivə və bir neçə böyüdücü şüşədən ibarətdir. Bu da nə olacaq? Obyektiv. Obyektiv. Keçən növbəti tapşırığa, 5-ci tapşırığa hər iki şəkil nəzərdən keçir. Onlardan hansı həqiqətə uyğun deyil və niyə? Biz lupanı görürük. Lupanın əlimizin içinə baxdıqda təbii ki, bu həqiqətə uyğun olmayacaq. Niyə? Çünki lupa əşyanı cəmi 2-dən 25-ə qədər böyüdür və bu qədər belə deyək də, daxili quruluşu lupa göstərə bilməz. Ona görə biz B variantının həqiqətə uyğun olmadığını deyə bilirik. Cavabımız burada olacaq B variantı.